Real televiziyası Moskvadan haber verir. Rusya paytaxtında Azerbaycan'ın turizm nümayəndəliyi açılışı oldu ve hazırda bizimle Azerbaycan Dövlət Turizm Agentliyinin sədr müşaviri Kənan Quluzadədir. Kənan müəllim, hər vaxtınız xeyir olsun. Moskvada hoş gördük sizi. Turizm Agentliyinin Moskva nümayəndəliyi açılır. Məqsəd və məramdan danışardınız. Məqsədimiz bəllidir, Rusiyadan Azərbaycana daha çox turist gətirmək. Bilirsiniz, rəqəmləri götürəndə bu ilin 9 ay ərzində Azərbaycana 564 mindən çox Rusiya vətəndaşı səfər edib. Bu da ötən illə müqayisədə 18% çoxdur. Pandemiyadan öncə daha böyük rəqəmlər idi, əlbəttə ki, pandemiya təsir elədi. İndi bizim məqsədimiz odur ki, ofis vasitəsilə, nümayəndəlik vasitəsilə daha çox Azərbaycana, Rusiyadan turist gətirək. Rusiya ümumən Azərbaycan turizm bazarında belə desək lider, prioritet bir istiqamətdir ki, Azərbaycana gələn turistlərin təxminən 25-30%-ına yaxını məhz Rusiyadan gəlir. Ona görə biz bu bazarda aktiv işləyirik. Tək Moskva şəhərində yox, iri şəhərlərində də yox, Rusiyanın kiçik şəhərlərində də biz təbliğat işlərini aparırıq, marketing işlərini aparırıq. Azərbaycanla Rusiyanı faktiki olaraq bugün üçün Rusiyanın 24 şəhəri ilə Azərbaycanın 3 şəhərini avia deməli şirkətlər birləşdirir. Yəni uçuşlar var 24 şəhərindən, digər ölkələrdən belə yoxdur. Yəni belə geniş coğrafiya yoxdur. Məhz Rusiyadandır ən çox Azərbaycana uçuşlar olan ölkə. Biz düşünürük ki, yaxın vaxtlarda həm uçuşların sayı artacaq, həm də ki, turistlərin sayı artacaq ki, Rusiyalılar ümumən bir turist kimi Azərbaycana səfər etməkdə çox maraqlıdırlar. Onlar bizim tariximizi, mədəniyyətimizi, gastroturizm imkanlarımızı, sağlamlıq turizm imkanlarımızı xoşlayırlar. Bakıya səfərləri daha çox edirlər. Şimal-qərb turizm dəhlizi üzrə daha çox səfərlər edirlər ki, bu Qəbələy, Şəki, İsmayıllı, Oğuz istiqamətidir. Şahdağda çox populyardır. Şahdağa demək olar ki, gələn turistlərin, qış mövsümündə gələn turistlərin böyük bir hissəsi məhz Rusiyalılar olur. Cənub bölgəsini xoşlayırlar. İndi bizdə burada suallar verilirdi. İşğaldan azad edilmiş ərazilərə səfərlər etmək niyyətləri var və s. Əlbəttə ki, biz çalışırıq ki, həmin ərazilərimiz Qarabağ və Şərqi Zəngəzur ərazisi də xarici turistlər üçün populyar bir destinasiya çevrilsin və əlbəttə ki, Rusiyalı turistlər üçün çevrilsin. Maraq göstərirlər ümumən bütün bizim turizm məhsullarımıza və turizm məkanlarımıza və biz bu marağı belə deyək, nümayəndəliyin fəaliyyəti ilə daha çox stimullaşdırılmaq istəyərdik. Yəni, bir də sual verim. Yəni, yeni yaradılmış turizm ofisində, nümayəndəliyində Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə buradan səfərlər etmək olacaqmı? Ruslar Şuşaya, Xankəndiyə gedə biləcəyir. Əlbəttə ki, bütün turistlər üçün açıldıqca həmən ərazilər Rusiyalı turistlər üçün də açılacaq. Yəni, bilirsiniz ki, artıq müəyyən istiqamətlərdə xarici vətəndaşlar səfər edə bilirlər. İşğaldan azad edilmiş ərazilərə, yəni ki, bu Şuşadır, bu Laçın istiqamətidir və belə səfərlər var. Amma indi intensivliyi məsələsi var ki, əlbəttə ki, mina təhlükəsizliyi aradan daha çox qaldırılandan sonra müvafiq infrastruktur, bilirsiniz, cənab prezidentin tapşırığı ilə rekord templərlə işğaldan azad edilmiş ərazilərdə yaradılır, o cümlədən turizm infrastrukturu. Böyük qayıdış məsələsi var ki, turistləri qəbul edən insanlar olmalıdır. Yəni ki, o qonaqpərvərliyi, belə deyək, peşəkar səviyyəsində orada təmin edən insanlar olmalıdır. Bu üç faktor əlbəttə ki, həllini tapdıqca turistlərin sayı da Qarabağımızda daha çox olacaq. Son bir sual da vermək istərdim. Bilirik ki, Rusiyadan Azərbaycana turistlərin sayı ilbəil artır və nümayəndəlikdən gözləntiniz nədir? Yəni, turistlərin sayı nə qədər arta bilər? Faiz etibarı ilə biz əlbəttə ki, biz proqnozlaşdırırıq ki, yaxın illərdə Azərbaycan gələn ümumən turistlərin sayı əgər ötən il 2 milyon 100 min nəfər olmuşsa səfər edənlərin, xarici vətəndaşların sayı 2026-cı ilə biz proqnozlaşdırırıq ki, 3 milyon 8 min olacaq, yəni ki, 2 dəfə faktik olaraq artım olacaq. Rusiyadan da biz artım ildə gözləyirik ki, templəri haradasa təxminən 20% tempi ilə hər il artım olacaq ki, həm də bizim nümayəndəlik vasitəsilə bu tempi biz təmin etməyə planlaşdırırıq. Çox sağ olun, Kənan bəy, təşəkkür edirik və real tamaşaçılarına xatırlatmaq istərdim ki, Moskvada, Rusiya paytaxtında Azərbaycanın ticarət turizm nümayəndəliyi açıldı və real televiziyasında xəbərlərin növbəti buraxılışında nümayəndəlik haqqında keçirilən tədbir barədə daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən kanal izləməkdə davam edir.